iç haberi aldıktan sonra daha doğrusu sevindim. Artık telefonla danışmak istemedim. Sağ ol, yaxşı oldu dedim. Yani valideynim bana, anam daha doğrusu, məcbur elədi ki, ne oldu, hara gedirsən, bir danışla dedim, yaxşı, sonra gəlib danışaram. Sanki elə bir ki, özümü bir rahatlamaq üçün, biraz düşünmək üçün vaxt budmaq istəyirdim, qazanmaq istəyirdim. Və elə mən deyən oldu, yani telefona ad boy verdim, bir kənara çəkildim. Təxminən bir saat sonra təkrar zəng üçün qayıtdım və valideynimə zəng elədim. Bu cür, yani ümumiyyətlə işkəncələrlə qarşılaşmışam, bunlar fiziki işkəncələr deyil, mənəvi işkəncələr. Mən, özünüz bilirsiniz ki, yani mən insan hüquqları müdafiəsi ilə bağlı müxtəlif yerlərdə işləmişəm. Yəni daima çalışmışam ki, hər hansı bir insanların hüququ pozulmasın. Amma həbsə alındığım gündən hər addım başı insanların, məhkumların, sonra təqsirlənən şəxslərin hüquqlarının pozulmasına rast gəlirdim. Eyni zamanda onların iki qatı mənə tərəf yönəlirdi. Yəni məni sanki bir blokada vəziyyətində saxlayırdılar. Yəni bu özü böyük bir işgəncə idi. Məlumatları çıxara bilmirdim, hər hansısa bir orqanlara şikayət göndərə bilmirdim. Müraciətlərimə ümumiyyətlə necə deyirlər belə müraciətlərimi mənə geri qaytarırdılar ki, biz bunu göndərə bilmərik. Bunu göndərsək elə biz işimizdən olaq. Yəni bu cür hallarla qarşılaşdım. Karserə salınmaq məsələsini ümumiyyətlə açıqlamaq istəmirdim. Sadəcə ona bağlı qısa deyə bilərəm ki, bir məhkumla aramızda yaranmış münaqişədən oldu. Ölkədə olan siyasi məhbus probleminin demək olar ki, bir qismini həll etdi də deyə bilmərik. Ona görə ki, bir qismi buraxıldı deyərik. Yenə də bu günlərimə əgər 14 nəfər tanınmış şəxs azadlığa buraxılıbsa, bir neçə aydan sonra həmən o öz yerin başqa bir məhbuslarla dolduracaq. Çünki son illərdə bizim müşahidə etdiyimiz hal bunu göstərir. Və olmayacaq Talih Xəsbəmmədov olacaq başqa birisi, yenə də siyasi məhbus problemi yaşanacaq. Bunun əsas səbəblərindən biri budur ki, bir çox məmurlar ciblərinə 5-3 manat haram pul doldurmaq üçün artıq hər vasitəyə əl atırlar. Hətta özlərinin də belə gücü satır ki, hakimiyyətin lap yuxarı dairəsindən razılıq almadan belə qanunsuz olaraq kimlərsə həbs alsınlar. İstəyirəm ki, yeni bir təşkilat təsis edəm və orada biraz fərqli bir mövqə tutam. Elə bir mövqə tutam ki, insanlara daha çox kömək edə bilərəm. Bu arada açıqlama vermək istəmirəm. İnşallah ki, həmən fikrimdə tutduğum, yəni qeyri-hökumət təşkilatını təsis edəndən sonra bu barədə mətbuata açıqlama verəcəyim.